Bugün Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının peşə bayramıdır. 2005-ci il dekabr ayının 16-sında Prezident İlham Əliyevin sərəncamı ilə yaradılan Fövqəladə Hallar Nazirliyi bugünə qədər çox böyük işlərə imza atıb. Mən də 10 il 1 aydan artıq o qurumda çalışan bir əməkdaş kimi, zamanında orada fəaliyyət göstərən bir işçi kimi istəyirəm ki, qısa məlumatlarımı bölüşüm, bir fərqi də müqayisə etmək istəyirəm. Fövqəladə Hallar Nazirliyi yarananda ilk olaraq Dövlət Yanğından Mühafizə Xidməti barədə danışmaq istəyirəm ki, hansı ki bu xidmət qurumun tabeliyinə veriləndən sonra Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Mühafizə Xidmətinə yeni MAN avtomobilləri gətirildi, yeni KAMAZ avtomobilləri gətirildi. Orada yanğın xidmət əməkdaşlarının geyim formaları, hətta mən xatırlayıram, difa halında böyük dəyişiklik oldu. Bu avtomobillər ki var, adını çəkdim, məhz onların su tutumu və manevr imkanları çox böyüydü. Mən çox yaxşı xatırlayıram ki, Fövqəladə Hallar Nazirliyinin böyük bir təqdimatı oldu. Elə bu dekabr ayının 16-sında, amma o 2006-cı ildə idi. O təqdimatda xilas etmə avadanlıqlarından belə ən yüksək mərtəbədə yanğın baş verəndə insanların xilas edilməsi üçün lazım olan bütün sistem orada göstərilirdi. Məsələn, Dövlət Yanğından Mühafizə Xidməti ilə bərabər Dövlət Yanğın Nəzarət Xidməti var ki, Dövlət Yanğın Nəzarət Xidmətində fəaliyyəti kifayət qədər genişdir. Baş verə biləcək hadisələrin qarşısının alınmasında böyük işlər görülüb. Mən yadınızda da o zaman heç Bakıda su hidratları yox idi, artıq onlar quraşdırılıb. Binalarda siqnalizasiyaların qurulması və s. və ilə axır. Qurumları xatırladıqca sizlə bölüşəcəm. Məsələn, o zaman dövlət sularda xilas etmə xidməti var idi. Mən çox yaxşı xatırlayıram. O xidmət 5 mərtəbə deyilən ərazidə kiçik bir otaqda yerləşirdi və insanların bəlkə də o zaman xilas etmə əməliyyatlarında dalğıc arzuları var idi. Onu heç reallaşdıramırdılar. Amma bu qurum Fövqəladə Hallar Nazirliyinin tabeliyinə veriləndən sonra məhz biz çimərliklərdə qadağan olunan, olunmayan çimərliklər barədə məlumat aldıq. Biz çox yaxşı məntəqələrin qurulmasını gördük, yeni maddi texniki bazanı gördük. Orada bir çox məsələlər var, katerlər, rotqalar və peşəkar kadr heyəti. Düzdür, bugün sularda xilas etmə xidməti kiçik həcmli gəmlərə nəzarət dövlət xidməti ilə birləşdirilib, adı bir qədər dəyişib, amma fəaliyyət istiqaməti eyni olaraq qalır. İzotop var, xidməti var, orada nüvə və radioloji tullantıların nəzarət edən dövlət agentliyi var, dağ mədən agentliyi var. Və mən danışmaq istəyirəm tikintə təhlükəsizliyə nəzarət dövlət agentliyi barədə ki, məhz tikintidən təhlükəsizliyə nəzarət dövlət agentliyi formalaşandan etibarən o zaman xatırlayırsınızsa Bakıda çox böyük xaotik bir tikinti bumu var idi. Məhz o tikinti bumunun qarşısı alındı. 12 mərtəbəli bina tikməyə sərəncam alıb onu 26-27 mərtəbə tikmək istəyənlərin arzusu ürəyində qaldı. Mən bu hadisələrin çox yaxşı şahidiyəm. Çünki qanunsuz tikintilər, betonun müəyyən belə deyək də düzgün tökülməməsi, onun tərkib hissəsinin dəyişməsinə cəhd edilməsi, bütün bunların qarşısı alınmışdı. Çox böyük işlər görülürdü bu sahədə. Layihə institutları o proseslərin biz içində idik və bilirdik. Və mən bir məsələni də qeyd eləmək istəyirəm ki, məhz Fövqəladə Hallar Nazirliyinin yaradılması Azərbaycanda ilk olaraq 112 zəng xidmətinin yaradılması, böhran vəziyyətlərini idarə etmə xidmətinin mərkəzinin formalaşması ilə nəticələndi. Çünki həm də eyni zamanda xüsusi riskli xilas etmə xidməti var. 112 zəng xidmətinə ki, zənglər gəlir. Yəqin şəhərdə görmüsünüz, motosikllərdən hərəkət eləyirlər, binalardan kəndindən içəri daxil olurlar, evdə qalanlar, bağlı qapı arxasında qalan insanların xilas edilməsi. Bax, məhz həmən xidmət, xüsusi riskli xilas etmə xidməti ki, ən çevik və ən, belə deyərim ki, böhran vəziyyətdə reaksiya verə bilən bir xidmətdir. Çünki tıxaclarda belə hər hansı bir ciddi qəza baş verəndə, məhz o xidmətin əməkdaşları, bax, o xilas etmə əməliyyatını həyata keçirə bilir. Və demək istədiyim odur ki, o hadisə baş verəndə biləsiz, o zərər çəkən ki olur avtomobildə, hansı ki əzilmiş durumdadır, biləsiz, ona yaxınlaşmaq belə hansı istiqamətdən doğrudur, onu məhz həmin əməkdaşlar bilir. Çünki boynu əzilmiş insanın ani olaraq çevrilməsi onun ölümü ilə nəticələnə bilər. Bax, elə peşəkar insanlar var ki, o insanları ən son ölüm anından belə xilas eləyə bilirlər. Bax, bu xidmət o xidmətdir. Mən bütün xidmətləri xatırlayıb adlarını çəkmək istəyirəm əslində. Məhz aviasiya dəstəsindən danışmaq istəyirəm. Azərbaycanda o zaman mən deyərdim ki, Fövqəladə Hallar Nazirliyi tibbi helikopterlərin alınmasını reallaşdırdı və o zaman amfibiya təyyarəsi alındı. Hər kəs, bəlkə də heç kimin heç xəbəri yox idi ki, bu təyyarə ümumiyyətlə nədən ibarətdir, onun xidməti nədir. O həm Azərbaycanımızda bizə lazım oldu və eyni zamanda qardaş dövlət ölkələrdə, yaxın dövlətlərdə baş verən yanğın hadisələrində bizim başımızı uca eləyəcək bax həmən amfibiya təyyarəsi idi ki, biz onu Azərbaycan olaraq xilas etmə əməliyyatlarına göndərə bildik və orada da xidməti göstərdi.
Bundan başqa demək istədiyim mülki müdafiə qoşunları alayı ilə bağlıdır. Mülki müdafiə qoşunları alayının fəaliyyətində mən öz təcrübəmdən xatırladıqlarımı danışıram. Xatırlayıram, su basma var idi yadınızdadırsa Kür ətrafı rayonlarda, hansı ki Kür daşmışdı və bəndlər dağılmışdı. Məhz mülki müdafiə qoşunları alayının əskərləri, zabit heyəti, generalitet, hər kəs orada xidmət göstərirdi. Mənim də çox yaxşı yadımdadır o günlər. Və daha bir xidmət olaraq qeyd eləməsəm, akademiyanın varlığı məhz çox yaxşı peşəkar Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının yetişdirilməsi ilə nəticələnir. Fövqəladə Hallar Nazirliyində, mərkəzi aparatında, digər qurumlarında da var. Fövqəladə hadisələrin nəticələrinin aradan qaldırılması idarəsi var. Baş verən fövqəladə hadisənin nəticəsinin aradan qaldırılması ilə bağlı xidmətlər göstərilir. Ola bilər mən hansısa xidmətlər barədə unudum, amma xatırladığım var, söhbət Xəzər Hövzə qəza xilas etmə xidmətindən gedir. Mən hələ o zaman daha sonra Dövlət Dəniz Agentliyində çalışanda xatırlayıram ki, yadınızdadır ki, platformada bir faciə baş vermişdi, böyük yanğın baş vermişdi. Nəs o yanğının söndürülməsində səhv etmirəmsə Vixr gəmiləri idi, hansı ki, Fövqəladə Hallar Nazirliyinin Xəzər Hövzə qəza xilas etmə xidməti fəaliyyətə başlayanda məhz o gəmilər də artıq yeniləndi və bərpa olundu. Bax orada o yanğının söndürülməsində bu gəmilərdən və Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsindən və yanğın söndürmə, yanğın mühafizə idarəsi əməkdaşlarından təbii ki, istifadə olunmuşdu yaxşı mənada və onlar orada öz hünərlərini göstərə bilmişdilər. Kifayət qədər böyük bir qurumdur və mən regional mərkəzləri xatırlamaya bilmərəm, çünki mən özüm həm də 9 regional mərkəzdən biri olan Muğan regional mərkəzində də çalışmışam uzun müddət. Bütün əməkdaşları salamlayıram, orada idman klubu var, onları salamlayıram. Bəlkə də yenə deyirəm, unutduqlarım ola bilər. Tibb xidməti var, tibb xidmətini salamlayıram və onları da təbrik eləyirəm. Çünki o tibb personalının da çox böyük xidmətləri olub. Ümumiyyətlə, Fövqəladə Hallar Nazirliyinin həyata keçirdiyi təlimləri mən çox yaxşı xatırlayıram ki, həmən təlimlərdə çox vacib, detallı hadisələri və bütün xidmətlərin fəaliyyətini siz detallı görə bilərsiniz. Bir sözlə, əziz həmkarlar, əziz dostlar, məni tanıyan, tanımayan peşəkar Fövqəladə Hallar Nazirliyi əməkdaşları və başda Nazir Kəmaləddin Heydərov olmaqla. Cənab Nazir, sizi də təbrik edirəm. Çünki Azərbaycan Respublikası Prezidentinin məhz Fövqəladə Hallar Nazirliyinin inkişafı və bu sahədə həyata keçirilməli olan tələblərin doğru düzgün icra edilməsində təbii ki, sizin xidmətiniz danılmazdır. Hamının peşə bayramı mübarək olsun.